Balın ümumiyyətlə istifadə qaydaları müxtəlifdir. İnsanlar var, bunu dad üçün yeyir, insan var, bunu müalicə üçün yeyir. Dad üçün yeyəndə hardasa mən deyərdim, məsələn, nəyəsə qarışıb yeyəndə artıq bala nəyəsə qarışdığına görə tam bir fərqli reaksiya verə bilir, təsir edə bilir insana. Çünki artıq orada balın tərkibində nəyəsə qarışdığına görə orada tərkib mən deyərdim azalır. Yəni bu mənim fikrimdir. Tərkib azaldığına görə təsir də azalır. Amma sırf müalicə üçün istifadə etmək istəyirsə insan, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmdən hədis var ki, bir qədər bal suya əlavə eləyib qarışdırıb içərmiş. Yəni bu Peyğəmbərimizin bizə tövsiyə elədiyi bir şeydir və biz də ondan görüb bunu davam elətdirməliyik. Çünki fayda var. Həm sünni olur, həm də ki fayda olur. Tibb tərəfindən də bu təsdiq olunub ki, ballı su insana daha tez təsir eləyir. Adi balı yeyəndə hardasa 7 dəqiqə insanın qanına keçir, amma şərbət halında qəbul eləyəndə 3 dəqiqə qana keçir. Bu da o deməkdir ki, bundan neçə illər, neçə əsrlər qabaq Peyğəmbər sallallahu əleyhi və səlləm bunu bizə bildirib.